Almaz Mahmud Zarudadaşov xəbərlər. Qida təhlükəsizliyi ilə bağlı xidmətlər bundan sonra asan xidmət mərkəzlərində həyata keçiriləcək. Bununla bağlı anlaşma memorandumu imzalanıb. Qida təhlükəsizliyi agentliyinin sədri Qoşqar Təhməzli jurnalistlərə açıqlamasında onu da bildirib ki, dövlət başçısının sərəncamına əsasən ölkə ərazisində heyvan kəsimi müasir ət kəsimi məntəqələrində həyata keçiriləcək. Prezident İlham Əliyevin ötən gün imzaladığı sərəncama əsasən ölkə ərazisində iri və xırda buynuzlu heyvanların kəsimi müvafiq olaraq stasionar, modul və mobil tipli müasir ət kəsimi məntəqələrində həyata keçiriləcək. Artıq bununla bağlı müvafiq tapşırıqlar verilib. Həm şəhər, həm də rayonlardakı əhalinin sayı və orada yerləşən heyvandarlıq təsərrüfatlarına görə hər zonada neçə ət kəsimi məntəqəsinin fəaliyyətə başlayacağı müəyyənləşdiriləcək. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli bildirdi ki, bu proses mərhələli şəkildə həyata keçiriləcək. İlkin mərhələdə heyvan kəsimi müəssisələrinin sayı və sanitar-gigiyenik vəziyyəti ilə bağlı monitorinq aparılacaq. Bu sahədə sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq istəyən insanlar agentliyə müraciət edə bilərlər. Azərbaycan ərazisində xırda və iri buynuzlu heyvanların bütün baytarlıq sanitar və sanitar-gigiyenik norma və qaydalara əməl olunmaqla kəsimi və satışı təmin olunduqdan sonra bizim küçə və meydançalarımızdan artıq qeyri-qanunu ət kəsimi və satışının yığışdırılacaq və sivil qaydada mərkəzləşmiş şəkildə əhalinin sağlamlığına təhlükə törətməyəcək formada məntəqələrdə kəsimləri həyata keçiriləcək. Qida təhlükəsizliyə bağlı xidmətlər bundan sonra asan xidmət mərkəzlərində həyata keçiriləcək. Bununla əlaqədar Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi ilə Qida Təhlükəsizliyi Agentliyi arasında anlaşma memorandumu imzalandı. Sənədə əsasən qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qida təhlükəsizliyi qeydiyyatı müvafiq sertifikatların verilməsi və dövlət reyestrinin aparılması ilə bağlı təşkilatı, hüquqi, maarifləndirici işlərin hazırlanması və həyata keçirilməsi asan xidmət və mərkəzləri vasitəsilə təmin olunacaq. Həmçinin asan xidmət təcrübəsinin öyrənilməsi, xidmətlərin elektron formada həyata keçirilməsi üçün müvafiq proqram təminatı, informasiya sistemləri, məlumat bazasının formalaşdırılması, asan könüllülərinin potensialından istifadə olunması, o cümlədən abad publik hüquqi şəxslə əməkdaşlığın həyata keçirilməsi də nəzərdə tutulur. Bugün bizdə 10 dövlət orqanı tərəfindən 30-dan çox dövlət xidmətləri göstərilirdi asan xidmətdə. Artıq Qida Təhlükəsizliyi Agentliyinin də 14 xidməti buna əlavə olunacaqdır. Və qida sahəsində çalışan deməli sahibkarlar, fiziki və hüquqi şəxslər asan xidmət mərkəzlərində, həm Bakı şəhərində, həm regionlarda bu şəffaf və operativ qaydada bu xidmətlərdən yararlana biləcəklər. Qida təhlükəsizliyi sahəsində fəaliyyət göstərən subyektlərin qeydiyyatı və dövlət reyestrinin aparılması qaydalarını əks etdirən maarifləndirici video çağda təqdim edildi. Ramin Qurban, Vüsal Nəsirov, Nərmin Xəlilova xəbərlər.